Dekabrın 4-də şəhidləri anım günü münasibətilə Azərbaycandakı dini icmaların rəhbərləri Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin xatirəsini yad etdi. Daha sonra Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının məzarları ziyarət edildi. Qeyd edək ki, vətən müharibəsində silahlı qüvvələrimizin 2783 hərbi qulluqçusu həlak olub. Dekabrın 4-də bütün ölkədə şəhidlərin xatirəsi anılıb.